Azərbaycan Milli Elmlər Akademiyası İdarəetmə Sistemləri İnstitutunda Azərbaycanın riyaziyyat üzrə ilk qadın elmlər doktoru əməkdar müəllim professor Tamilla Nəsirovanın 80 illiyinə həsr olunan yubiley mərasimi keçirilib. Tədbiri giriş sözü ilə açan institutun direktoru akademik Tilman Əliyev alimin yaşadığı şərəfli ömür yolundan, zəngin elmi fəaliyyətindən söhbət açıb. Qeyd edib ki, professor Tamilla Nəsirova Rusiya və Ukraynada yaranmış Kolmogorov Gnedionka Skraxod elmi məktəbinin yetirməsidir. Riyaziyyatın fundamental sahələrindən biri hesab edilən ehtimal nəzəriyyəsində aldığı uğurlu elmi nəticələr onun ölkəmizin hüdudlarından kənarda da tanınmasına gətirib çıxarıb. Gözəl insan, tanınmış riyaziyyatçı, yüksək səviyyəli pedagog Tamilla xanım ölkəmizdə riyaziyyat elminin inkişafına töhfələr vermiş alimlərdəndir. Sonra alimə elmin inkişafında göstərdiyi xidmətlərə görə fizika, riyaziyyat və texnika elmləri bölməsinin fəxri fərmanı təqdim edilib. Professor Tamilla Nəsirovanın elmi fəaliyyəti haqqında məruzə ilə çıxış edən İnstitutun laboratoriya müdiri professor Kamil Aydazadə alimin həyat yolunun gənc riyaziyyatçılar üçün örnək olduğunu ifadə edib. Tamilla xanımın 1953-cü ildə Bakıda 176 saylı orta məktəbi qızıl medalla bitirdiyini, Azərbaycan Dövlət Universitetinin fizika riyaziyyat fakültəsinə daxil olduğunu qeyd edib. Ali məktəbi müvəffəqiyyətlə bitirən alim Milli Elmlər Akademiyasının Kibernetika İnstitutunda elmi fəaliyyətə başlayıb. Həmin il aspiranturaya daxil olaraq Ukrayna Elmlər Akademiyasının riyaziyyat institutuna, oradan isə Moskva Dövlət Universitetinə göndərilib. Tamilla xanım 1964-cü ildə Daşkənd Dövlət Universitetində namizədlik, 1994-cü ildə isə Ukrayna Elmlər Akademiyasının riyaziyyat institutunda doktorluq dissertasiyalarını müdafiə edir. 1995-ci ildə Bakı Dövlət Universitetinin ehtimal nəzəriyyəsi və riyazi statistika kafedrasının professoru seçilir. 1984-cü ildə elm nəşriyyatında çap olunan Yarım Markov dolaşma prosesləri monoqrafiyası alimin fəaliyyətində əsaslı dönüş yaradır. Geniş tətbiq sahəsinə malik olan semi-Markov prosesləri üçün ergodik teoremi isbat edərək tədqiq prosesinin və onun sərhəd funksionallarının paylanmasının tapılması üçün yeni metodu təqdim edir. Üç müxtəlif tip semi-Markov prosesləri arasında əlaqə yaratmaqla yanaşı, Erlang paylanmaları halında semi-Markov proseslərinin tədqiqi üçün də yeni üsul təklif edir. 64 elmi məqalə, 3 monoqrafiya və 4 kitabın müəllifi olan alimin riyaziyyat üzrə yetişdirdiyi 7 fəlsəfə doktoru onun yaratdığı elmi pedagoji məktəbin davamçısıdır. Tədbirdə alimin həyat və fəaliyyətini əks etdirən fotoşəkillərdən ibarət slayd nümayiş olunub. Sonra akademiyanın müxbir üzvləri Bilal Bilalov, Ağası Məlikov, İnformasiya Texnologiyaları İnstitutunun şöbə rəhbəri Səyyar Abdullayev, riyaziyyat üzrə fəlsəfə doktoru Könül Ömərova və digərləri çıxış edib. Natiqlər 80 illik yubileyi münasibəti ilə alimi təbrik ediblər. Azərbaycan riyaziyyat elminin inkişafındakı xidmətlərini vurğulayaraq nəcib insani keyfiyyətlərə malik ziyalı olduğunu qeyd ediblər. Sonda professor Tamilla Nəsirova ona ünvanlanan təbriklərə və xoş sözlərə görə institutun kollektivinə minnətdarlığını bildirib. Lamiya Orucova, Ramil Əzizov, Fərid Əşimov, Elm TV.